Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda qardaşının öldürdüyü 20 yaşlı ilahə tələbə imiş xəbər verdiyimiz kimi. Oktyabrın 13-nə keçən gecə Binəqədi rayonu Sulutəpə qəsəbəsi ərazisində yerləşən fərdi yaşayış evində 2003-cü il təvəllüdlü İlahə Kərimova qardaşı tərəfindən qətlə yetirilib. Qafqazinfo.m-ın məlumatına görə 19 yaşlı qardaşı Həsən Kərimov tərəfindən boğularaq öldürülən İlahə Adbunun nəzdində Azərbaycan Dövlət Pedagoji Kollecinin tələbəsi imiş. O, kollecin peşə təlimi şöbəsinin geyimlərin modelləşdirilməsi və konstruksiya edilməsi ixtisası üzrə təhsil alırmış. Qeyd edək ki, hadisə ilə bağlı Binəqədi rayon prokurorluğunda araşdırma aparılır.